Ağcabədi-də evdən 15 min manat miqdarında oğurluq edən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyi mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilib ki, aprel ayında Ağcabədi rayon polis şöbəsinə fərdi yaşayış evindən oğurluq edilməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar müvafiq araşdırmalara başlanılıb. Araşdırmalarla ev sahibinin 2 il öncə oraya baş çəkdiyi və oğurluğun da bundan sonrakı dövr ərzində törədilməsi müəyyən edilib. Polis əməkdaşlarının keçirdiyi detallı əməliyyat tədbiri nəticəsində oğurluq əməlində şübhəli bir şəxs qısa zamanda ifşa edilib. Belə ki, qeyd edilən cinayətin rayon sakini Rahib İmanov tərəfindən törədildiyi məlum olub. O polis əməkdaşları tərəfindən saxlanılıb və dindirilmə zamanı öz əməlini etiraf edib. İmanov Rahib və qarız oğlum. Belə bir insanın belə bir dincəy onlar həm aynı məri xarışdaşdılar. Bir insanından qalaq gədim evdəlinə varid götürdüm. Aparımı sattım. Elə demə məmədinin peşbana. Rəhib İmanov ötən ilin avqustun əvvəlindən dekabr ayının sonunadək mütəmadi şəkildə qızıl zinət və məişət əşyaları oğurlanmaqla zərər çəkmişə 15 min manat miqdarında maddi ziyan vurub. Oğurlanan əşyalar aşkar edilərək maddi sübut kimi götürülüb. Faktla bağlı cinayət işi başlanılıb. İstintaq davam etdirilir.